Sirdaş çekiliş grubu yine yoldadır. Biz adeten ayda bir dəfə sizə Azərbaycan filmləri haqqında məlumat veririk. Bu dəfə Əhməd Hardadır bədii filmindən söhbət açacaq. Bildiyiniz kimi Əhməd Hardadır filminin bəlli bir hissəsi Bakıdan kənarda lentə alınıb. Ümumiyyətlə Azərbaycanın bir sıra bölgələrində lentə alınıb. Və məhz buna görə də bizim yolumuz Gəncəyədir, Gəncə istiqamətindədir. Məlumunuz olsun ki, Əhmədin yaşadığı həyət Hacıkənddə yerləşirdi. Biz hökmən bu həyəti çalışacağıq sizə göstərək. O cümlədən filmin çəkiliş epizodlarını lentə alındığı bölgələrimizi, Ağdaşı, Gəncədən Hacıkəndə gedən yolu həmin oradakı zil maşınının arxasınca şofer Əhməd qaçırdı və digər epizodları çalışacaq ki, sizə təqdim edək. Odur ki, diqqətiniz bizdə olsun. Filmin lentə alındığı məkanların sayı məhduddur. Onlardan biri bax buradır. Şəmkirin Çınarlı kəndi. Filmin ilk epizodları məhz burayla başlayır. Bax, bu körpünün üzərindən yenə dörd ayaqlı dostlarımız gəlib keçir. Filmin ilk epizodlarında olduğu kimi onlar artıq yolu bağlamırlar. Qəribədir. Əhməd Hardadır filmi ilə ilk tanışlığımız məhz bu körpü və bu körpünün yanında baş verən hadisələrlə başlayır. Malqara bu istiqamətdə hərəkət edir. Təbii ki, yol bağlıdır. Üstəlik, iki camış bir-biri ilə həmin o yerdə döyüşmək iqtidarındadır. Bax, bu yerdə filmin bizim gözümüz önündə canlanan ilk epizodları başlayır. Əhməd anası Nərgiz xala ilə bax bu yolda görüşür və hal-əhval tutur. Əhməd isə anası ilə söhbət edir də Leylanı soruşur. Yadınıza gəlməlidir o epizod. Ana, o qız Leyladır. Hə, odur. Onlar söhbət edir də sonradan bacısı Ceyranla görüşmək üçün kəndə yollanırlar. Yeri gəlmişkən, həmin o meyvə bağları da bir zamanlar bu kənddə olub. Əfsuslar olsun ki, bu meyvə bağları artıq tarixə qovuşub. Thank you.
52 il bir o qədər də böyük vaxt deyil. Amma Əhməd Hardadır bədii filminin çəkildiyi bu 52 il ərzində bir çox tarixi məkanlar, əfsuslar olsun ki, tarixə qovuşub. Və o cümlədən Şirin kişinin evi, həyəti artıq tamamilə dəyişilib. Amma atmosferi sizə təxmin etmək üçün biz ona çox bənziyən bir həyəti tapdıq. Hacıkənddəyik, yeri gəlmişkən və bura bir neçə gün əvvəl qar yağıb. Hava çox soyuq, amma çox təmizdir. Və bu təmiz havada bizə xoş olan bir ovqatla, Əhməd Hardadır bədii filminin çəkildiyi məkanlarla sizi tanış etmək istəyirik. Bax, təxminən belə bir evdə yaşayırdı Şirin kişi. Və onun çəpər bir qonşusu da vardı, Məmməd kişi, Mustafa Mərdanov. Bu, onun filmdə sonuncu işlərindən biri idi. O ki, qaldı həyətə, həyət kifayət qədər böyük və çox abad idi. Hacıkənddə belə həyətlər çoxdur və qeyd etdiyim kimi onlardan birini sizə göstəririk. Filmə gəldikdə isə bu filmdə bir sıra aktyorlar var ki, kinoda epizodik da olsa onlar gözümüz önlərində canlanır. Diqqət yetirək. İlk olaraq Əhmədin dostları, onlar arasında Əbdül Mahmudov, Tələt Rəhmanov və digərləri var. Eləcə də bu filmdə epizodik rollarda gözümüz önündə canlanan görkəmli aktyorlardan biri Yusif Yıldızdır. Onu biz artıq şəhər epizodlarında görəcəyik. Bir olan mərmər sinən üstündə qızıl bir gül olaydı. Zirfin tək uzandıqca öpəydin əyağından. Sən seyrə çıxan yerdə dönüb sümbül olaydı. Çəpərlərin ümumən formasına diqqət yetirin. Qonşular arasında bu tam simvolik bir çəpərlər idi. Çünki insanlar bir-biri ilə daim ünsiyyətdə idilər. O zamanlar hündür hasarlara ehtiyac yox idi. Filmdə Ədil İskəndərov çox maraqlı üslubdan istifadə edib. Qonşu ilə münasibət üslubundan. Hər şey baş tutanda aradan çəpər itir və onlar artıq bir ailə kimidirlər. Amma məlum olanda ki, nə Əhməd Leyla ilə evlənmək istəyir, buna Leyla da narazıdır. Arada yenidən çəpər əmələ gəlir. Bu, ümumən çox maraqlı bir tapıntı idi. Əşi, sən nə dil bilməzsən, ay mənlə? Belə qızını oğluma almaq istəyirəm, Əhmədə. Başa düşdün? Biz ki, biri-birimizə söz vermişik. Əşi, bunu bayaqdan belə dedə. Söz vermişəm, yerinə də yetirərəm. Buyur. Ümumiyyətlə, Ədil İskəndərovun Azərbaycan kinosu qarşısında olan xidmətlərindən biri də çox istedadlı və çox maraqlı bir şəxsiyyətin kinoya gətirilməsi idi. Bu, Siyavuş Şəfiyev idi. O, sirk ustası idi və onu Ədil İskəndərov görmüşdü, bəyənmişdi və filmə dəvət etmişdi. Bu, Siyavuş Şəfiyevin kinoda ilk işi idi. O, bundan sonra daha bir neçə filmdə çəkiləcək və çox parlaq obrazlar yaradacaq. Çəpər səhnəsini deyəndə mən daha bir yeri istərdim sizə söyləyim. Yadınıza gəlirsə, Əhməd evdən qaçanda burada qəribə bir epizod var. O, çəpərə dırmaşanda Hacıkənddə idi, öz həyətlərində idi. Çəpərdən aşağı düşəndə o hissələr artıq Ağdaşda lentə alınıb və yadınıza gəlirsə qoyun iti məsələsi. Bu hissəni təxminən 10 dublə çəkmişdilər və ilk dublədə it zəncirlənməmişdi. Və Siyavuş Şəfiyev, Əhməd çəpəri adlayanda aşağı düşəndə it onu qapır. Bu, çox qorxulu bir səhnə, təsəvvür edirsiniz, qoyun iti aktyoru qapır və sonra Ədil İskəndərovun göstərişi ilə həmin iti zəncirləyirlər və Ədil müəllim bunu özünə məxsusluqla qeyd etmişdi. Əgər 10 dubl çəksək, dublların sonuna Siyavuşdan heç bir şey qalmayacaq, belə söyləmişdi. Və salam, biz Hacıkəndi tərk edirik və Əhməd Hardadır bədii filminin çəkildiyi digər epizodları sizə göstərmək üçün. Bu, əsasən Nərgiz xalanın Bakıya yollanması və zil avtomobilində baş verən hadisələrlə bağlı olacaq. Mən adımı Nərgiz qoymaram, onu tapıb geri qaytarmasam. Sən onu hardan tapacaqsan? Avtolu stansiyasından. Orada da olmasa? Dalınca gedərəm düz Bakıya qədər. Əhmədsiz geri qaytmaram. Biz Ağdaş şəhərinin lap girəcəyindəyik. Onun qarşısında bir dayanacaq var. Bu dayanacaq tarixi bir məkandır. Əhməd Hardadır bədii filmində bu dayanacağın yerində avtobus kassaları vardı. Yadınıza gəlir, Nərgiz xala oğlu Əhmədi
ardınca getmək üçün məhz kassaya yaxınlaşır. Kassanın qapısını əsəbiliklə döyür. Həqiqətdə həmin bu yerdə kassa və yaxud da avtovağzal dayanacağı yox idi. Dekorasiyadır, taxtadan düzəldilmişdi və xüsusi olaraq işlənmişdi. Nərgiz xala qapını döyəndən sonra kassir əsəbi halda ona cavab verir. Kassir rolunda epizodik olsa da Əliağa Ağayev çəkilib və bu yerdə mən Əliağa Ağayev haqqında hökmən danışmalıyam. Başını tam daz qırxdırmış, bığlarını uzun saxlamışdı. Bu, onun özünün ideyası idi və Ədil İskəndərov onunla razılaşmışdı. Obraz o dərəcədə koloritli idi ki, insanlar sonradan həmin kassirin dediklərini dillər əzbəri etmişdilər. Bir də görüm, Bakı avtobusu çoxdan gedib? Yarım saat olar. Əşi, başını çək o yana. Görürsə ki, pul sayıram. Pəncərəni açıq qoymaq deyərim, yoxdur. Yoxdur! Yadınıza gəlir, kassirin tavanın içərisində bişən yeməyinə cür ləzzətlə götürüb yeməsi. Bu, xüsusi olaraq hazırlanmış cızbız idi. Əliağa Ağayev bunu o dərəcədə gözəl və o dərəcədə ləzzətlə edirdi ki, heç zaman təbii ki, yadımızdan çıxmayacaqdı. Kassa epizodunda diqqət yetirmişsinizsə, arxada bir iri çinar ağacı görünür. Burada da həmin çinar ağacı, bu məşhur bir yerdir. Və mən indi həmin o çinar ağacına yaxınlaşaraq onun məşhurluğu və şöhrəti barədə də sizə məlumat vermək istəyirəm. Minillik bir ömür, minillik bir çınar. Kim bilir kimlərə sirdaş olubdu. Bəlkə Nizamidən qalıb yadigar, bəlkə də Babəklə həmyaş olubdu. Amma indi biz həmin bu minillik çınara sirdaşıq. Deyilənlərə görə Ağdaşın girəcəyində olan bu çayxanada daha kimlər çay içməyib. Əhməd Hardadır filmində həmin çayxananın epizodunu biz sizə söylədik. Uzaqdan görünür. Amma burayla bağlı çox maraqlı bir əhvalatlar. Mircəfər Bağırov sadə bir insan idi. Günlərin bir günü buradan keçərkən, buradakı Xan Çinarın altında olan çayxanadan xəbərdar olan bir insan kimi maşından düşür, yaxınlaşır, onu qarşılayırlar. Çayçıdan çay istəyir və keçir, içəridə əyləşir. Çayçı ona çay gətirir, kənardan baxır. Mircəfər çayı nəlbəksinə süzür. Üfürüb içmək istəyəndə çayçı gəlir və stəkanı onun əlindən alır və ona deyir ki, yoldaş Bağırov, mən bir də sizə çay verməyəcəyəm. Niyə? Deyə Mircəfər Bağırov soruşur. Ona görə ki, çayı belə içməzlər, söyləyir. Mircəfər gülümsünür və bu yeri tərk edir. Təzadlı bir insan olub, amma daha çox bu yer ilə, bu məkan ilə bağlı olduğuna görə biz bu əhvalatı xatırladıq. Ağdaşdan keçəndə siz də ayaq saxlayın bu Xan Çinarın yanında. Bakıya gedirsən? Tutaq ki, Bakıya gedirəm, nə olsun ki? Mənə apararsan.